Azərbaycanda özünü gənc siyasətçi hesab edən insanlar var. Bu istər müxalifətdə, istər iqtidarda olsun. Amma mən şəxsən mənim siyasi mənsubiyyətim yoxdur. Mən sadəcə siyasi hərəkatının üzvüyəm. Və biz Azərbaycanda demokratik insan haqları uğrunda mübarizə aparırıq. Biz fikirləşirik ki, Azərbaycanda normal siyasət yoxdur və bu mühitdə normal siyasətlə də məşğul olmaq mümkün deyil. Ona görə də əslində xeyli potensiallı insan var ki, özünü siyasətdə realizə etmək istəyir, amma şərait yoxdur deyə, yəni insanlar qorxurlar, çəkinirlər, xarici gedirlər. Bunun problemi əlbəttə ki, hökumətdir. Yəni hökumət Azərbaycanda elə bir mühit yaradıb ki, yəni kimsə azad fikrini ifadə edəndə, bu hökumətin hansısa maraqlarına toxunanda artıq həmin insan təhlükəyə düşə bilir. Müxtəlif formalarda təzyiqlərə məruz qala bilir. Həbsdən də üzə qala bilər, hədəyə ilə də üzə qala bilər, qohumlarından da hədəyə bilərlər həmin insanı. Bir çox problemdən üzə qala bilər. Ona görə də burada əlbəttə ki, hökumətin məsuliyyəti daha böyükdür. Yəni bu ölkənin ən ciddi problemi mən düşünürəm ki, korrupsiyadır. Yəni hökumət ölkəni düzəltmək istəyirsə, birinci növbədə korrupsiyanın qarşısını almalıdır və ədalətli məhkəmə təmin etməlidir. Hökumət bunu eləsə, ondan sonra artıq biz məncə bu sual ətrafında fikirləşə bilərik ki, gəncləri nə qan eləmir? Azərbaycanda bu dəqiqə mübarizə gedir, yəni ölkənin diktatura və demokratiyanın mübarizəsi gedir. Burada sadəcə yəqin ki, yəni biz, mən məsələn və yaxud da nidə hansısa bir siyasi liderin arxasında getməmişik və biz ona görə də hətta lidersiz bir təşkilat yaratmışıq. Bizdə bizim təşkilatın lideri yoxdur, bizim təşkilatın sədri yoxdur, bizdə hər il yenilənən idarə heyəti var. Burada indi vəziyyət çox sərtdir. Vətəndaş cəmiyyəti yoxdur deyə, ona görə o müxtəlif sosial qruplar, ictimai siyasi çevrələr də yoxdur. Vətəndaş cəmiyyəti olsa, insanlar fikirləşər, məsələn, kimsə ekofəaliyyətlə məşğul olmaq istəyir, kimsə uşaq hüquqlarla məşğul olmaq istəyir. Yəni, bu çevrə daha geniş olsa, ya müxalifət, ya iqtidar və yaxud da ya, məsələn, də tutaq ki, AXCP və yaxud da hökumət. Yəni ki, bu kontrast bu qədər sərt olmaz. Yəni ki, vətəndaş cəmiyyəti yoxdur deyə, yəni biz görə bilmirik başqa qrupları və yaxud başqa gəncləri görə bilmirik. Çünki insanlar harada özlərini realizə edəsinlər. Burada bir dənə məsələ var, ümid. Yəni ki, kim daha çox kimlə dəyişikliyə gedə biləcəyinə ümid edir, həmin insanın yanına gedir. Mən deyərdim, Nidan ən böyük uğurlarından biri oydu. Nida ən sürətlə təşkilatlanan vaxtlarında. 2011-2013-cü illərdir. Yəni, kifayət qədər ciddi axın var idi Nidaya və onun da səbəblərindən biri o idi. Bir rəhbərlik yox idi, sədr yox idi. Yəni, ora yığışan insanlar fikirləşmədilər ki, kimisə diktəsindən oturub durmalıdırlar və yaxud da kimisə yəni, ağzından hansı mesaj çıxacaqdı, onu cəmiyyətə əsaslandırmalıdırlar, məsələn. İkinci bir məsələ də gənc insanların toplaşmağı idi. Və kollegial idarəçilik kifayət qədər uğurlu variantdır, mən hesab edirəm. Çünki orada kimsə səhv eləyəndə o rahatlıqla düzəltmək olur. Yəni cəmiyyət o qərarı elan eləməmişdən o rahatlıqla düzəltmək olur. Amma siyasi lideri olanda və yaxud da yəni ki, tək adam idarəçiliyi biraz orada kifayət qədər çətin ola bilir. Və xüsusilə bu gənclər arasında, fərqli fikirli gənclər arasında kollegial idarəçilik mən fikirləşən ən uğurlu variantdır. Yəni, sağçı da olub, solçu da olub, ekoaktivisti də olub. Yəni, kifayət qədər belə fərqli mərkəzçi, liberal insanlar da olubdur. Yəni, kifayət qədər fərqli çevrələrdən olan insanlar olubdur. Düzdür, bu bəzən problemlər də yaradır. Amma yəni ki, biz maksimum çalışırıq fərqli qruplardan olan üzvlərə onu çatdırıq ki, yəni burada biz bir hədəflə bağlı yığışmışıq Azərbaycanda demokratikləşmə. Burada ideoloji mübarizə getmir, bizim nidan da məqsədi ideoloji mübarizə deyil. İngiltərə
İsrail'deki kimi, Amerika'daki kimi, başka ölkələrdəki kimi. Parlamentdən gələn müxalifət yoxdur, yəni ki, siyasət yoxdur. Yəni ona görə də, məsələn, mənim yadımdadır ki, 2003-cü ildə, məsələn, təxminən bilinirdi ki, müsavat hökumətə gəlsə, tutaq ki, kabinet necə olacaqdır. Çünki vitrin bəlli idi, peşə sahibləri bəlli idi, əsas liderlər bəlli idi. Amma indi partizan müharibəsi gedir sanki ölkədə. Yəni ki, normal siyasət yoxdur ona görə də və potensial problem də var. Yəni bizdə müxalifətdə mən inanmıram hansı bir dənə qüvvə, bir dənə partiya, hökuməti formalı, hökuməti yox, ya hansı nazirliyi formalaşdırmaq üçün o qüvvəsi olsun. Yəni ki, bu əslində ölkədə demokratikləşmə olandan sonra ən böyük problemlərdən biri də budur. Yəni ki, ilkin mərhələdə, bəlkə sonradan həll oluna biləcəkdir. Xaricdə oxuyan kifayət qədər insan var, ölkədə də potensial insanlar var, amma siyasətlə məşğul olan, yəni ki, insanlarla o postları doldurmaq, yəni ciddi problem olacaq. İndiyənə qədər klassik müxalifət dediyimiz qruplar daha çox, məsələn, proqramlarla çıxış eləmirdilər. Məsələn, bu ənənəni daha çox real gətirdi. Real gətirdi və onunla haradasa nüfuz qazanmağa çalışdı ki, bu fərqli yanaşmadır, cəmiyyətdə platforma təqdim eləmək lazımdır. Amma halbuki ki, mən şahidəm ki, məsələn, 2013-cü ilin prezident seçkilərində də platforma olubdu, proqramlar olubdu, ondan əvvəlki seçkilərdə də proqramlar olubdu. Amma məsələn, son Qarabağ yürüyüşündə kifayət qədər insan çıxmışdı. Yəni, 10 minlərlə məkədə adam çıxmışdı. Yəni, şəhərin, Bakının hər tərəfindən insan gəlir. Amma hökumət nəyə nədir? Yəni ki, hökumət orada çox rahatlıqla, çox asandı. Yəni, o lider yox idi həmin hərəkat deyim, yəni hərəkətin. Hökumət çox rahatlıqla provokasiya yaratdı və oranı dağıtdı. Yəni, halbuki Qarabağ məsələsi biz bilirik ki, yəni Azərbaycanda ən həssas məsələdir və insanlar hərəkat, yəni 89-90-cı illərdə də hərəkat məsələsində Qarabağ problemindən gəliblər məsələn. Yəni, sosial-iqtisadi məsələ deyildi, siyasi məsələ deyildi. Yəni ki, Qarabağ məsələsindən başladı söhbət və insanlar onun ətrafında yoxuşmuşdur. İndi də ən əsas məsələ oldu, amma hökumət çox rahatlıqla da dağıtdı. Yəni, o boyda insanı dağıtdı və sonradan da kifayət qədər insana cinayət çatdı. Müxalifət liderləri bunu əsas gətirirlər ki, Azərbaycanda normal demokratiya yoxdur deyə biz yəni rahatlıqla tutaq ki, partiyaya müstəqil bir gənci dəvət edib onu siyasi lider kimi yetişdirə bilmirik. Yəni bir tərəfdən haqlıdırlar, bir tərəfdən tam da məncə əsaslı cavab deyil. Çünki bu müddətdə yəqin ki, daha başqa formada davranıb, yeni gənclər bəlkə də çıxartmaq olardı. Amma bəzində insan özünü o yerə qoyur, baxırsan ki, yəni cəbhənin müsavatın başına açılan oyunlarda. Yəni bu dilemmadır da, bu bilmirəm. Yəni ki, biz ona görə məsələn, sədrlik söhbətini biz əvvəlcədən ona görə ləğv elədik. Çünki sədrlik məsələsi problemdir, ciddi problemdir. Milli Şuraya 2013-cü ildə Azad Gənclik Təşkilatından başlamışdım. Mən həmin ərəfədə başqa təşkilatdaydım. Sonra həbslərdən sonra biz Nida ilə bir yerdə birləşdik, belə deyim. Yəni, həmin ərəfədə vahid namizəd kimi, ümumiyyətlə, müxalifətin vahid namizədini seçkiyə getməyən tərəfdə anıydıq və ona görə Milli Şuraya qoşulduq. Sonra da Milli Şura formatını davam elətdirdilər və biz də hansısa bir problem görmürdük oradan çıxmaq üçün. Bəzi dostlar çıxmışlar, düzdür, gənc dostlar çıxmışlar, amma biz 3 nəfər qalmışdıq, daha çox olan dostlar. Və bu axırıncı bir yaxınlarda bir yəni bizim fikirlərlə üstə düşməyəcək söhbətlər olmuşdu və biz də sakitcənə Milli Şura rəhbərliyinə elan elədik ki, yəni biz bu formada burada qalmaq istəmirik. Biz filan kəslərlə eyni düşüncəli deyilik, onlar rəhbərlikdə təmsil olunurlar və biz onların məsuliyyətini daşımaq istəmirik. Və ona görə də biz çıxdıq Milli Şuradan, amma bunun həmin ərəfədə hökumət Milli Şuranın üstünə çox gedirdi və ona görə də bunun ictimai şəkildə eləmədik. Düşündük ki,
Yəni hökumət bizim oradan istifa verməmizdən də istifadə edib Milli Şuranın üstünə getməsin. Ona görə bunu sakit formada dedik. Birinci növbədə Azərbaycan elan eləməlidir ki, hansı beynəlxalq birliyə üz tutmaq istəyir. Düzdür, bəhanə eləyirlər bizdəki bəzən Rusiya bu belə bir niyyət qoyulsa, belə bir istiqamət qoyulsa, Rusiya Azərbaycanın problemləri yaradar. Amma mən düşünmürəm, yəni bu siyasətcə də bunu hansı formada hökumət həll edə bilər. Sadəcə hökumət indi məsələn Avroatlantik məkanına inteqrasiya eləmək istəmir. Məsələn Avropa Birliyinin şərq tərəfdaşlıq proqramı var. Hələ də Azərbaycan onunla bağlı ən geridə qalan ölkədir. Yəni digər ölkələr müqaviləni təsdiqləyiblər, ratifikasiya ediblər, amma Azərbaycan hələ də onunla bağlı danışıqlar keçirilir və biz də bilirik bunun nəyə görə Azərbaycan uzadır. Çünki burada hökumətin, iqtidarın özünün qrup maraqları var, ona görə uzadırlar. Amma məsələn, bu məsələni çox rahatlıqla həll etməlidir. Əlbəttə ki, Rusiya ilə və İranla da kifayət qədər normal münasibət qurmaq lazımdır. Çünki bu sən qonşunda olan ən böyük ölkələrdir və bu onlarla hansısa baş-başa verib kəllə-kəlləyə gəlməyən heç bir məntiqi yoxdur. Yəni, mümkün deyil. Onlarla da normal münasibət qurmaq lazımdır. Amma sivil dəyərlər təmsil edən bir birlik var, Avropa Birliyi var, yəni Qərb var. Onları prioritet elan edib, yəni ki, ora istiqamətlənmək lazımdır. Amma eyni zamanda da əlbəttə qonşularla kifayət qədər normal münasibət qurmaq lazımdır. Bunun başqa variantı yoxdur. Siyasi olaraq Rusiyanın təsirindədir hökumət, amma iqtisadi olaraq daha çox Qərblə münasibətləri yaxşı qurubdur. Yəni ki, xarici ticarət dövriyyəsi ən böyük Avropa Birliyindəndir. Amma yəni siyasi olaraq yəni Rusiyanın yanındadır, Rusiyanın dediklərini edir. Yəni ki, bunu vəziyyə bilərlər hansısa diplomatik dildə buna hökumət, amma bunu çox aydın şəkildə görür. Və bəzi məqamlarda da əlbəttə Amerika ilə burada Afqanistandan qüvvələrin çıxarılmağı və digər koridordan istifadə edir Amerika-Azərbaycan üstündən. Orada da Amerikanın maraqlarını qoruyur, amma yəni burada hansısa bir, məsələn Avropa Şurasının, Avropa Birliyinin Azərbaycanın qarşısında qoyduğu öhdəliklər, tələblər var, onların heç birini yerinə yetirmir, amma demək olar ki, Rusiyanın, yəni son dövrlərə qədər indi Rusiyanın, bilmirəm, aralarında hansı problem yaranıb, bu oyundumu, yoxsa həqiqətən də mi belə bir problem yaranıbdır. Amma yəni son dövrlərə qədər Azərbaycan hökuməti Rusiyanın kifayət qədər yaxın bir münasibətlərdə olublar. İstənilən halda yəni ölkə olaraq biz istiqamətimizi bəlli eləməliyik, yəni hara gedirik. Və yaxud da, yəni xarici siyasətdə balanslı siyasət həyata keçirir. Okay. Amma sən ölkə daxilində normal sivil cəmiyyət qurmalısın. Yəni ki, o qərb dəyərlərini az ölkədə tətbiq eləməlisin. Və ikincisi də ki, burada biraz başqa məsələlər də var. Bizdə məsələn, ölkənin daxilində normal seçki olsa, hökumət həqiqətən də fikirlərsə ki, mənim arxamı söhkəyəcəyim xalq var, mən hansı milli hərəkət, yəni hansısa bir hərəkət eləsəm, xalqın mənafəyinə uyğun. Xarici təzyiq olsa belə, mən xalq arxamda duracaqdır. Yəni ki, onda bəlkə də bizim hökumət tamamilə fərqli davranır. Amma bizim elə bir qarantı yoxdur hökumətin, ona görə də yəni məcburdurlar belə çox balansda özlərinin dediyi siyasət həyata keçirsinlər. Azərbaycan təhsilinin fundamental problemi korrupsiyadır, rüşvətdir və müəllimlərin məvaciblərinin normal olmamalıdır. Yəni ki, normal səviyyədə müəllimlərə maaş verilsə, əlbəttə ki, müəllim də gedib rüşvət almaz. Azərbaycan hökuməti istəmir ki, təhsil sistemindəki o böyük bir müəllim ordusunu normal maaşla təmin eləsin və onlar müstəqil insanlar kimi, müstəqil vətəndaş kimi yaşasınlar. Çünki burada seçki saxtakarlığı məsələsi var, o ordu onun içindədir, orada iştirak edirlər böyük bir ordu kimi. Və burada siyasi maraqlar durur ancaq bunun kökündə. Bu siyasi maraq olmayandan sonra, ölkəyə normal yanaşma olandan sonra, yəni o problemləri mən düşünmürəm həll eləmək problemi olsun. Yəni ki, Azərbaycan hökumətinin əlində milyardlarla pul var. Danışında deyirlər ki, bizim 44 milyard
rezervimiz var, ehtiyat pulumuz var, müəllimə 300-500 manat verməklə məsələ həll olunur. Biz hökumətə bir neçə dəfə təkliflər göndərmişik. Sonuncu təkliflərimiz pandemiya dövründə hökumətin iqtisadi, sosial qərarları, proqramınla bağlıydı. Biz təkliflər göndərmişdik ki, bizim də bu təkliflərimiz var. Bu qərarları qəbul etsəz yaxşı olar. Amma hökumət ümumiyyətlə, yəni ki, ona nə reaksiya verdi, nə o qərarları qəbul elədi. İstər səhiyyədə, istər təhsildə, istər siyasətdə, yəni istənilən bir sahədə gənclər hara ayrılma olursa, orada problem var. Və ona görə də son, yəni bizim də müşahidəmizdə, yəqin bir çox ekspertlərin də, ümumiyyətlə, vətəndaşların da müşahidəsidir ki, son 4-5 ildə ölkədən kifayət qədər gənc, potensiallı, beyinli insan yəni ölkədən gəlir.